وأن المساجد لله فلا تدعوا مع الله أحدا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Deməli biz İmam Zəhəbi rahimehullahın Kəbair risaləsini oxumaqda davam edirik. Kəbair yəni böyük günah. Günahlar var, kiçik, var böyük. Var elə günah, şirk də günahdır. Lakin şirk dindən də çıxardır. Amma şirkdən başqa o böyük günahlar dindən çıxartmır. Bəzi hallarda çıxarda bilər. Yəni bu bizim Əhlüsünnə və Cəmaatın xavariclərdən, mötəzillərdən fərqimizdir, böyük günahkarlar barədə mövqeyimiz. Onlar təkfir eləyirlər, mötəzillər deyirlər, necə bizdə də deyirdilər elə iki mənzil arasında, nə müsəlmandır, nə də kafir. Əhlüsünnə və Cəmaat deyir, müsəlmandırlar, lakin böyük günah sahiblərdir, asidlər. Və şeyx burada rahimehullah böyük günahlardan danışır və biz 10-cu günahdayıq, 10-cu. Əl-kəbir əl-əşirə. İftar-ı Ramazan bilə uzur və lə ruxsə. Yəni şeyx rahimehullah 10-cu böyük günahı deyir ki, Ramazan ayında üzr olmadan, ruxsəti olmadan, yəni icazəsi olmadan, üzrü olmadan oruç tutmayan. Oruç tutmayan. Çünki oruç tutmamaq, əgər sən xəstə deyilsən, çünki oruç kimlər tutmur? Kafir, qadın heys olanda, aylıq olanda, yəni doğuşdan sonra nifas vaxtı, o tutmur, uşaq tutmur, lap balaca körpə və bir də xəstə, dəli, yəni aldan kəm. Amma başqa, yəni kim ki özün nisbət edir İslam'a, oruc ona fərzdir. Üzür yoxdursa, üzür yəni xəstəlik və ya səfər, tutmursansa, böyük günah qazansan. Böyük günah qazansan. Burada Şeyx Rahimullah hədislər gətirir. Məsələn, hədislərdən deyir, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub, Mən aftara yevmən min Ramazan min qeyri uzrin və la ruxsətin ləm yaqdihi siyamuddəhr və ləv saməhu. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Kim ki Ramazanda üzrü olmadan, ruxsəti olmadan tutmasa oruc, sonra hətta bir il tutsa belə onun günahını yuya bilməyəcək. Onun günahını yuya bilməyəcək. Yəni görsəniz böyük günah. Düzdür bu hədis barədə fikir ayrılığı var. Əbu Hüreyradandır. Radiyallahu anhudan. Məsələn Şeyx Albani bu hədisi zəif görür. Şeyx Albani bu hədisi zəif görür, amma bəzi alimlər Səhih görürlər, o da nəyə qadir məsələ? Əbu Hüreyradan mərfu deyil, mərfu zəifdir. Lakin mövquf isə səhih deyirlər. Ona görə kim, hər halda kim ki tutmayıb, ona vacibdir tutaq qəzaliyə, boynunda qalır və həmçinin də ayrıca tövbə eləməlidir ona görə. Çünki böyük günahdır. Sonra Şeyx Rahimullah burada Başqa hədis gətirir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki: "Əs-salavatul xamsu vəl-cümətu iləl-cümə və Ramazanu ilə Ramazan. Kəffaratun limə beynihin məctunibətil kəbair." Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, bu hədis də məşhurdur və səhihdir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, 5 vaxt namaz cümədən cüməyə, Ramazandan Ramazana edilən günahlar kəffarədir, yəni bağışlanır. Bu ibadətlərin arasında edilən günahlar bağışlanır, bir də kəbairdən başqa. Yəni, böyük günahlardan başqa. Bu, onu göstərir ki, kiçik günahlar salih əməllərlə gedir, ibadətlə yuğulur. Ona görə sən ibadət eləyəndə bilgirən ki, kiçik günahların yuğulur. İndi burada qeyd olundu namaz, cümə və Ramazan. Və Ramazan. Və həmçin hədisdə görür ki, kim davamlı eləsə bunu. Çünki cümədən cüməyə, Ramazandan Ramazana, yəni ibadət davamlı olsa və həmçinin bu ibadətə nə gətirir səbəblər, onlar da daxildir. Məsələn, 5 vaxt namaza hazırlaşmaq üçün qusul, dastamaz, bunlar da daxildir, bunlar da yuyur günahları. Aydındır, məsciddə cümə, məsciddə getmək,
qayıtmaq, addımlar, gözləmək, aydındır, xütbəyə qulaq asmaq, bunlar hamısı savabdır. Sonra Ramazan da, bir ay, aydındır, bunlar göstərir ki, bu ibadətlər günahları yox, kiçik günahlar. Amma həmçə hədisdə dəlildir ki, böyük günahlar isə ancaq tövbə ilə gedir. Sonra Şeyx Rahimullah başqa bir hədis gətirir, buyurur ki, bu yəni İslamu alə xams, Şəhadəti ən lə iləhə illəllah və ənnə Muhammədən Rasulullah və iqamın salə və itə əzzəkə və savamın Ramadan və həccil beyt. Muttafqın aleyh. Bu da hədisdə səhidi, şeyh gətirir, Buxari Müslim rivayət edib və başqaları. Və buyurur ki, məşhur hədisdir, İslam 5 bina əsas üzərində qurulub, şəhadətdir, namazdır, zəkatdır, orucluqdır, Ramazanda. Bir də həcdir. Fikir versəz, Fərzlər qeyd olunub, nafilələr yox. Fərzlər. Yəni, bunu göstərir ki, hətta fərzləri eləsən, sadiq olsun, cənnəti qazanacaqsan. Aydın qardaşlar. Sonra şeyh buyuruyor ki, Qalə Həmməd ibn Zeyd, ənə Amr ibn Məlik il-Bəkri, ən Əbil Cəvza, ən ibn Əbbəsin radiyallahu anhümə, Qalə Ural İsləmi və qavaidi dini thələtə. Şəhədətü ən la iləhə illəllah və salatu və savmu Ramadan فمن ترك واحدا منهن فهو كافر وتجده كثير المال ولم يهج ولم يزكي ولم يحل دمه وهذا خبر صغير صحيح طيب الشيخ ده burada başka bir hadis getirir Abu Ya'le rivayet edip ve Şeyh Albani rahimehullah bu hadisi silsile hadis-i zayıf da getirir hadis-i zayıf da lakin hadisin manası nedir yani İslam qaydalar üzərində qurulub, din qaydalar üzərində qurulub, əsasən də üç qayda üzərində qurulub. Şəhadətdir, yəni təvhid, namaz, bir də Ramazan, oruc. Yəni, bunu göstərir ki, orada qeyd edir ki, kim tərk eləsə, bunlardan birin, kafirdir, lakin hədis zəifdir. Zəif budur ki, şəhadəti tərk eləyən ittifaqdır. Şəhadəti tərk eləyən ittifaqdır ki, kafirdir. Amma namazda ixtilafdır, orucda isə cüzi ixtilaf ola bilər. Çünki orucu, həcci və zəkatı tərk eləyən inkar eləməmək şərti ilə fərzləyin. Onda təkfir eləməyə bilər çox salimləri. Ona görə Şeyh İslam da buyurur. İttifaq şəhadəti tərk eləyəndir. Amma dörd O birisi bina rükunları, onları tərk eləyəndə ixtilaf var. Ən böyüyü də ixtilaf namazdadır. Aydın qardaşlar. Sonra şeyh buyurur, İmam Zəhəbi və əndəl mümini müqarrar ənə mən tərkə savmu şəhər Ramadan bilə maradin vələ qarad ənəhu şərrun minə zəni vəl məkkəsi vəl mudminil xəmr vəl yəşukkuna fi İsləmihi və yəzununa bihi zənaat qəbəl inhilal. Yəni, şeyh deyir ki, İmam Zəhəbi rahiməullah, hətta belə bir Fikir var, yəni insanlar arasında gəzir ki, yəni alimlər arasındadır ki, kim Ramazan ayı səbəbsiz xəstəliyi olmadan, səbəb olmadan oruç tutmasa, o, onun günahı zina eləyəndən daha böyüdür. Araq içəndən, araq hazırlayandan daha böyüdür. Hətta onun İslamı barədə şək eləyirlər. Zındıqlardan və s. hesab eləyirlər. Səbəbsiz yeri oruç tutmayan. Sonra müəllif rahiməullah, İmam Zəhəbi bir hədisi gətirir. Deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən ləm yədaə qavlə zuri vəl əməl bihi vəl cəhl, fələ həcətə lillahi fi ən yədaə təamuhu və şərabə." Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, kim ki yalanı və ona aparan əməlləri və cahilliyi tərk eləməsə, oruç tutan vaxtı. Allahın onun yiyib içməyin tərk eləməyinə ehtiyacı yoxdur. Allahın ehtiyacı yoxdur. Allah onsuz da ehtiyacı yoxdur. Heç nəyə. Bu ibadətlər ki, fərz olunub, o bizim üçündür. Bizim ehtiyacımız var. Bizim. Ona görə bu onu göstərir ki, ibadət keyfiyyətə fikir vermək lazımdır. Sadəcə surətə yox. Çünki ibadət keyfiyyəti necədir? Çünki əgər biri oruç tutur, lakin yalan da danışır, fahiş sözlər də işlədir, cahillik eləyir, cahillik əməllər eləyir və bu dərəcədə oruç tutur. Və ya namaz qılır, və ya həcc eləyir. O, bunlar heç nə. Heç nə. Ona görə ibadət eləyəndə
başqa əməlləri gərək günahlara tərk eləyəsən. İbadət eləyən gərək danışığına fikir verə, əməlinə fikir verə. Sonra başqa bir hədis gətirir Şeyx Rahimullah, İmam Zəhəbi, qalə Nəbi sallallahu aleyhi ve sellem, rəğimə ənfü imri'in ədrakə şəhr Ramadan fələm yuxfərə ləhə. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem xəbər verir ki, o quldan ki, Ramazan gələ, Ramazan ayı gələ və o da bu ayı yaşaya tam, yəni Allah təala onu bağışlamaya. Yəni, qəribə onun halı. Allah təala onu bağışlamaya. Və sonra Şeyx Rahimullah buyurur, Əl-Kəbira Əl-Hədi Aşar. 11-ci böyük günah. 11-ci böyük günah. Deməli, Ramazan ayı xəstə olmayan, imkanı olan, sağlamlığı səfərdə olmayan, oruc vacibdir ona. Tutmayan böyük günah sahibidir. Sonra Şeyx buyurur, 11-ci böyük günah, Əl-Firaru minə zəhfi. Döyüş yerindən qaçmaq, döyüşdən qaçmaq. Bu da böyük günahdır. Allah Subhanahu taala buyurur: "Və men yuvallihim yevme idin duburahu illa mutaharrifan li qitalin aw mutahayyizan ila fi'atin faqad ba'a bi ghadabin min Allah wa ma'wahu cehennem wa bi'sal masir." Cəhənnəmlə müjdəliyir. Döyüş meydanında qoyub qaçmaq. Bu da böyük günahlardandır. Bir dənə əgər illə mutaharrifin qitalin o mutahayyizan ilə fiyə. Bir dənə istisna nədədir? Çəkilib nə isə götürüb qayıtsın və ya hazırlığı görüb təzədən hücum eləsin, o başqa. Amma döyüş meydanında qoyub qaçmaq yanındakiləri o böyük günahlardandır və sonra hədis də gətirir. Deməli Ənfal surəsidir. Ənfal 16-cı ayə. Deməli sonra hədis gətirir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, İşlənib Yusab və Mubiqat, bu hədis artıq neçənci dəfədir bizdə qeyd olunur. Yəni, 7 böyük həlak edən şeydən çəkinin, onlardan da biri döyüş meydanından qaçmaq. Böyük günahlardandır. Və bununla bitirir bu söhbəti. Sonra Şeyx Rahimullah İmam Zəhəbi buyurur, 12-ci böyük günah, o da zina. Lakin bu qalsın gələn məclisimizə. Allah Şeyxə rəhmət eləsin. Allah bizə işi faydalardan etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.